insanlar gülə-gülə banka gəlirlər, 12 ay ərzində demək olar ki, onların həyatı bitir, məhv olur. Kredit götürən şəxs ən çox nəyə aldanır? Kreditin kökündə faiz var. Yəni faizsiz kredit deyə bir anlayış yoxdur. Hamı götürür, mən də götürüm kimi sosial təzyiqə məruz qalırlar, götürürlər. Bəs banklar problemli kreditlərdən qazanırmı? Heç bir kreditora sərf etməz ki, onun verdiyi kreditlər gecikməyə düşsün. Kreditorlar ümumiyyətlə satmaqdan ötürü onlar o qədər satış həcmini çox yüksək qoyurlar. Maraqlıdırlar ki, satsınlar. Tələbənin iş yeri yoxdursa, tələbənin bir təminatı yoxdursa, ona bu krediti, həmin o telefonu necə kreditlə verirlər? İndi al, sonra ödəyərsən tipli mesajlar. Bunlarda arxayınçılıq yaradır. Alaq, sonra ödəyərəm, sonra nə olar. Məhkəmə qərarı da var, amma heç cür ödəyə bilmir. Bax, bu kreditini ödəməyən vətəndaşın aqibəti necə olur? Bəzən biz borcluya cinayətkar kimi baxırıq. Yəni bu gün insanın səhhətində problem var, məcburdur kredit götürməyə. Təhsillə əlaqədar məcburdur kredit götürməyə. Kredit riskdir yoxsa məcburiyyət? Gəlirimizin 30-35%-in keçdiyi halda bu riskdir. Amma bu gün 60-70% gəlirlərini kreditə ödəyənlər var. Hər vaxtınız xeyir, hardan başlamalı efirdədir. Bu dəfə qonağımız kreditlər üzrə ekspert Şövqə Ağazadə olacaq. Şövqə bəy, xoş gəlmisiniz. Xoş gördük Urfan bəy. Son vaxtlar problemli kreditlər mövzusu gündəmə gəlib. Hətta ötən il eyni zamanda bu ildə rəqəmlərin artdığını görürük. Say etibarilə ola bilər ki, problemli kreditlərin artmadığını görsək də, həcm etibarilə artdığını görürük və bunlar arasında istehlak kreditləri üstünlük təşkil edir və mütəxəssislər artıq bankların, bank olmayan kredit təşkilatlarının, eləcə də kredit verən təşkilatların diqqətli və eyni zamanda həssas yanaşmasını tələb edirlər. Mən isə istərdim ki, məsələyə bir balaca vətəndaşlar tərəfdən yönələk, vətəndaşlar tərəfdən baxaq. Bir kredit insanın həyatını nə qədər alt-üst edə bilər? Kredit ümumiyyətlə gözəl mövzudur. Bir kredit insan həyatını yaxşıya da dəyişə bilər, pisə də dəyişə bilər. Əgər kredit gəlir üçün götürülürsə, təbii ki, burada risk azdır. Amma kredit hər hansı bir məqsəd üçün, əşya üçün falan götürülürsə, burada risklər çox böyükdür. Ümumiyyətlə biz kreditə fövqəladə alət kimi baxmalıyıq. Amma bugünkü gün durum onu göstərir ki, kredit bizim həyatımızda bir mexanizminə çevrilib. Biz ona maliyyə yükü kimi baxa bilmirik Urfan bəy, çünki artıq bu psixoloji və sosial bir yük olub. Əgər gecikmə halları falan baş verirsə, psixoloji təzyiqlər başlayır. Bu halda nə baş verir? İnsanda depressiyalar, əmək qabiliyyətini itirir. Bəzi hallarda işdən də çıxır. Yəni gərginlik yaşayır ki, mənim kreditim var. Bəli. Və bu gərginliyin ailəsinə də ötürür. Dəfələrlə şahid olmuşuq ki, insanlar gülə-gülə banka gəlirlər, 12 ay ərzində demək olar ki, onların həyatı bitir, məhv olur. Ailələr dağılır, bəzi hallarda mediada da eşitmişik, intiharlara da gətirib çıxarda bilir, yəni bu səbəblər. Baxın, belə bir real hekayələrə baxaq ki, kreditə görə həyata qaralan insanlardan neçəsini tanımısınız? Hal-hazırda demək olar problemli kreditlərlə işləyirəm. Bizdə kollektor fəaliyyətidir. Demək olar ki, əksəriyyət insanların problemə düşənlərin həyatı qaralıb hansı halda? Bunlar nədən irəli gəlir? Maliyyələrin, yəni sabit gəliri olmayanlar, maliyyə savadsızlığından irəli gəlir. Və bundan da əlavə bu gün demək olar ki, krediti çox əlçatan və asanlaşdırıblar. Bu nəyə xidmət edir? Təbii ki, rəqabətə davamlılıq gətirmək üçün banklar, kreditorlar və ya bank olmayan kredit təşkilatı çox sadə şəkildə kreditlər verirlər və 5 dəqiqə ərzində verilən kreditlərdə ümumiyyətlə kredit götürən adam fikirləşmir ki, bunu, yəni vaxtı olmur fikirləşməyə. Ki, necə ödəyəcəm, ödə biləcəmmi? O insanlar ümumiyyətlə müvəqqəti 1 aylıq, 2 aylıq sosial durumlarını düzəltmək üçün istifadə edirlər. Bir növ piramida qururlar özlərinə. Baxın, o problemli kreditləri yaşayıb, faciə yaşayan insanlardan mən istədim mənə danışasınız. Faciə yaşayan insanlar bəli olub, məsəl üçün bankda işləyəndə olub, biz rastlaşmışıq, insan götürüb, krediti, girovu olub, təbii ki, təminatlı kredit olub, ev girovu, sonradan ödəyə bilməyib və ev əlindən alıb, hərraz vasitəsilə bankda gəlib özünə intihara cəhd edib, bu hadisələr olub. Evdəkilərin də xəbəri olmayıb ki? Evdəkilərin bəli, yaşlı anasının xəbəri olmayıb, ev ya anasının adına olub və istifadə edib, anasını sənədlərə qol çəkdirib, hansı ki artıq
bu gün evdən gəlib çıxmalıdırlar. O vəziyyətə gəlib çatanda insan öz həyatına qəsd eləmək durumuna gəlib üzləşib. Yenə də onu məsuliyyətdən yayındırmayıb. Adam yəni öhdəliyidir, təmin olunub. Bundan əlavə indiki gənclərimiz var ki, əşya kreditləri götürürlər. 18, 19, 20 yaşında bu gün tələbələr var. Bunlarda bir sindrom yaradıb, hamı götürür, mən də götürüm kimi sosial təzyiqə məruz qalırlar, götürürlər. Ən çox nə götürürlər? Hansı əşyanı götürürlər? Ən çox telefonlardır götürdükləri, bahalı telefonlardır və xırda pul kreditləridir. Bu halda da təbii ki, kredit verən valideynlərinə zəng eləmir. Təbii ki, burada da bir tək borc alanı məsuliyyətləndirmək düzgün olmaz. Kreditorlar ümumiyyətlə satmaqdan ötürü onlara o qədər satış həcmini çox yüksək qoyurlar. Maraqlıdırlar ki, satsınlar. Və burada da artıq nə yaranır? Valideynlərinə zəng gedir, qohumlarına zəng gedir. Gecikmə olanda, problemli kredit olanda artıq. Bəli, bu amma öncədən xəbər vermir ki, sənin övladın gəlib bahalı telefon alır. Sən bir valideyn kimi bundan xəbərdarsanmı? Sən bu valideyn kimi buna razılıq verirsən? Həmin vaxt soruşmur. Bəli, soruşulmur. Bu yaxınlarda belə bir hadisə baş verdi. Pul krediti götürülüb. 2-ci kurs tələbəsi idim. Aydın oldu, sonradan ki, valideynlərinə zəng gedib. Valideyn bunu psixoloji o qədər təzyiq göstərib. Tələbə özünə canına qəsd edib və intihar edib. Yəni bu kimi hallara gəlir. Necə verirlər? Yaxşı, mən xatırlayıram öz tələbəlik illərimi. Hər hansı bir əşyanı bizim almaq kimi bir lüksümüz yox idi. Xüsusən də kreditdən gedir söhbət. Bunun üçün hətta yəni dayıdan, əmidən, xaladan, bibidən, yəni elə qohum qalmırdı ki, ondan nömrə almasınlar və ya ki, kiməsə zəng eləməsinlər. Tələbənin iş yeri yoxdursa, tələbənin bir təminatı yoxdursa, ona bu krediti, həmin o telefonu necə kreditlə verirlər? Gəlin belə baxaq da 10 il əvvəl biz banklarda da və qeyri-bank olmayan kredit təşkilatında çalışanda ümumiyyətlə daxili bir qayda var idi. Yaş həddi qoyulmuşdu ki, 25 yaşdan yuxarı adama kredit verilsin. Hansı ki, sabit gəliri olanlara, yəni sırf gəliri olanı. Amma bugün banklardan əlavə hüquqi və fiziki şəxslər də kredit verə bilirlər. Bazarda kreditorların sayı demək olar ki, çoxalıb. Onlar da rəqabətə davam gətirməkdən ötürü kredit şərtlərini son dərəcədə sadələşdiriblər. Burada bir ifadəni aydınlaşdıraq. Kreditorlar dedikdə kredit verən şirkətlər, təşkilatlar. Bəli, onlar kreditorlar gedir təbii ki. Və artıq mən deyərdim ki, kreditin yaşı da uşaqlaşıb. 18 yaşı tamam olan istənilən bir adam bir və ya bir neçə yerdən kredit əldə edə bilir. Çox sadə şəkildə. Borclana bilir bir şey. Borclana bilir, bəli. Və bu gün heç bir kreditorlar, nisyə satış ümumiyyətlə bank olmayan kredit təşkilatlarına bax, mağazalar bunun adını nisyə satış deyə qeyd edirlər. Amma yekununda faizdir də, yəni tərkibində faiz var. Nəğd satırsa 5 manata, nisyə 8 manata satır. Yəni 30% gəlir. Marja 30-35% əsasında formalaşır bunlarda. Amma yenə də bütün hamısına sərf eləyir. Yəni sərfəlidir bu. Ümumiyyətlə problemli kreditlərdən gəlir əldə edə bilirlər. Bu gün kredit götürən şəxs ən çox nəyə aldanır? Bu gün kredit götürən şəxs aylıq ödənişinin aldanır az olmasına, fikirləşir ki, ayda 100 manatdır, 550 manatdır falan ödəyəcəm, amma fikirləşmir ki, bunun sabit gəliri olacaqmı hər ay, yoxsa yox. Aldanır reklamlara, hansı ki, faizsiz kreditlər, indi al, sonra ödəyərsən tipli mesajlar. Bunlarda arxayınçılıq yaradır. Alaq, sonra ödəyərəm, sonra nə olar filan. İndi al, bir ay sonra ödəyərsən, bəli, 2 ay sonra ödəyərsən. Sonra ödəyərsən. Bu faizsiz yazılanlarda inandırım ki, ümumiyyətlə kreditin kökündə faiz var. Yəni faizsiz kredit deyə bir anlayış yoxdur və onun arxasında çox belə deyək, kəskin gecikdirilmiş cərimə faizləri dayanır. Və kredit verilərkən də məsələ budur, bank əməkdaşları, kreditorlar ilkin olaraq maliyyə savadlılığını kredit verməmişdən əvvəl borcluya aşmalıdırlar. Daha sonrakı proseslərdə yox. Hansı ki, gecikmə düşəndən sonra başlayırlar ki, bu filandır, digərdir. Yəni indiyənə qədər təcrübədə var ki, problemli kreditlərin 90% borclular kreditlərin faizlərindən, cərimələrindən məlumatsızdırlar. Onlar bilmirlər ki, ilk kredit götürəndə bunlara komissiya hesablanacaq, hansı faiz olacaq. Yəni sadə bir effektiv faizi deyə belə onların anlayışları yoxdur. O zaman biz elanlarda, reklamlarda faizsiz kredit ifadəsini eşidiriksə, demək ki, həmin o kreditor
vətəndaşı aldadır. Belə deyək də, sırf aldadır deməyək, amma ümumiyyətlə vətəndaş bilməlidir ki, faizsiz kredit yoxdur. Hansı halda faizsiz deyirlər? Bəli, bu gün gecikdirməsə faiz ödəməyə bilər, amma gecikdirilsə o ödəmədiyi günlərə görə də artıq faizlər hesablanacaq. Bunu bəli deyilmir. Bu da bir marketinq belə deyək sirridir, bir belə müştərini cəlb eləməkdən ötürü bir onların bir şüarıdır. Bəli, alətləridir ki, borclu gəlsin, yaxınlaşsın, biz ona sata bilərik. Bu da yenə deyirəm, bayaq təkrarçılıq olmasın, satış həcminin çox olmasından irəli gəlir plan. Şövqü bəy, müasir yaşam tərzimizə baxsaq, kredit riskdir yoxsa məcburiyyət? Bu gün baxsaq, həm riskdir, həm məcburiyyət. Çeşidliyi o zaman. Məcburiyyət nədir? Yəni bu gün insanın səhhətində problem var. Məcburdur kredit götürməyə. Təhsillə əlaqədar məcburdur kredit götürməyə. Xeyir işi olacaq, valideyn övladına cehiz verməlidir falan, məcburdur. Toy eləməlidir, bəli, məcburdur kredit götürməyə. Riskdir. Bu günlərim deyək ki, Urfan bəy bahalı telefon işlədir. Mən də işlətməliyəm deyə bu artıq riskdir. Var belə sosial bəhsə girmək, bəli. Digəri qonşusu maşın aldı. Mən də gedim kreditlə götürüm maşını. Yəni bunlar vacibat deyil, amma digərləri təbii ki, bunlar məcburidir. Buna görə hər iki hal məqsəd uyğundur. Baxın, bir qədər də əvvəl telefon kreditlərinin sayına toxundunuz. Mən istərdim bu gün problemli kreditlərə biz baxsaq. Məhz telefonu alıb bir saat sonra və yaxud da ki, elə bu mağazadan alıb digər mağazaya aparıb satan vətəndaşlar çoxdurmu? Və sonradan da onlar problemli kreditlərə adları düşüb. Çünki əvvəlcədən niyyətləri bəlli idi. Bəli, elektronika mağazalarının problemi müştərilərin əksəriyyəti, mən deyərdim 80-90% götürülən əşyaların satılmasına gedir. Bu da bir növ hansı ki o müştərilər banklardan imtina almış müştərilərdir. Sonda ümid yeri kimi bu mağazalara üst tuturlar və onlardan alırlar əşyaları satırlar. Mən deyərdim ki, belə yerlərdə var, hansı ki bunu elanlarda da görə bilirik. Kreditləşmiş məhsulları alırlar. Yəni elə yerlər də var xüsusi. Necə alırlar? Yəni o proses necə tənzim edilir? Bu günlərim ümumiyyətlə telefon kreditlərinin hansı ki deyiriksə, e-mail kod deyə bir şey var ki, kreditə götürüldü. Əgər borclu ödəmədi, e-mail kod deaktiv olunur. Bu bizim ölkəmiz daxilindədir. Amma ölkə hüdudlarından kənarda həmin telefon işlənilir. Və bəzi dırnaqarası işbazlar da var ki, bu məqsədlə elanlar da verirlər. Hansı ki, o müştərilər də artıq tanışlıq yaranıb tanıyırlar, krediti götürürlər, həmən yerlərə verirlər vəsaitləri, telefonları onlardan bir qədər digərlərindən daha yüksək vəsaitlə pulla alırlar. Ən son marka telefonunun qiymətindən götürək. 4000 manatlıq bir telefonu vətəndaş kreditlə aldı. Əvvəla gəlin bir kiçik bir hesablama aparaq ki, bu 4000 manatlıq satışı, birbaşa satışı 4000 manat olan telefon ona neçəyə başa gələcək kreditlə? Ümumiyyətlə 4000 manatlıq telefondursa 30-35% civarında faiz hesablanacaq. Bundan əlavə ona komissiya xərci və digər zəmanət xərcləri də yüklənir vətəndaşa. Ümumiyyətlə gəlir hardasa deyək ki 5000-5500 civarına qədər olur. Bəs neçə satır bax həmin o aldığı telefonu bir saat sonra və yaxud da ki həmin o dediyiniz işbazlara və yaxud da ki digər mağazaya neçə satır həmin telefonu? Deyək ki 4000 manatlıq telefonun bugünkü alış qiyməti 3000 manatdırsa, topdan satır, bəli. Onu daha da ucuz alırlar. 2500 manat civarında qəbul eləyirlər, alırlar. 5500 buna başa gələn bir telefonu 2500 satır. 50-60% ucuzuna satırlar. 3000 manatda demək olar ki, durduq yerə bir saatın içərisində zərərədir. Zərərədir. Amma bunu yerli telefon mağazaları almır. Çünki e-mail kodu yoxlanılır, baxırlar ki, yəni həqiqətən də digər bir şirkətə məxsusdur və orada kreditdədir. Çünki bunu işlədə bilməyəcəklər. Sırf bayaq qeyd etdiyim kimi, hansı ki bəzi yerlər var ki, o telefonları alırlar borcludan və kənara sata bilirlər, daha yüksək qiymətlə üçüncü ölkələrə göndərir. Bəs banklar problemli kreditlərdən qazanırmı? Banklar, ümumiyyətlə bankda problem
90 gündən yuxarı kreditlər problemli kredit sayılır. Hansı halda qazana bilirlər? Əlavə cərimələrdən və peniyalardan gəlir qazana bilirlər. Amma heç bir kreditora sərf etməz ki, onun verdiyi kreditlər gecikməyə düşsün. Çünki uzun müddət qaldıqda artıq bu risk yaradır bank üçün də. Biz bugün bizim ölkədə, müasir Azərbaycanda kollektor anlayışı var dünya praktikasında. Bu bizim ölkədə hələ ki geniş yayılmayıb. Banklar maraqlı deyillər kollektorlarla işləməyə. Nə işi görür kollektor şirkətlər? Kollektor bir növ bankla borclu arasında bir körpü rolunu oynayır. Burada hər iki tərəfin borclu ilə bank balanslı şəkildə onların maraqlarını qoruyur. Banklar hansı ki bir xidmət sahəsi kimi kollektorlarla müqavilə bağlayır. Yığılan pulları deyək ki, müəyyən bir maraq faizi ilə müqavilə əsasında ödənişlər eləyirlər. Burada artıq məsələ belədir ki, problemli kreditlərin banklar da ümumiyyətlə güzəştə getmək istəmir. Yəni artıq heç bir güzəşt mexanizmi olmur. Amma kollektor hissəsində üstünlük nədir? Kollektorda sırf kollektora gələn kreditlərdə faizlər dayanır, cərimələr dayanır. Borcluda da maraq yaranır ki, müəyyən qədər ödənişə meylli olsun və ödənişlər ödənilsin. Yəni anlayışla qarşılanır, bir növ onu dilə tutulur, problemini anlayırıq, çətinliyini anlayırıq, gücün nəyə çatırsa gəl ödə, bu cür yanaşılır. Bəli, ümumiyyətlə biz məsələ bilirsiz, yanaşma tərzindən çox şey asılıdır. Bəzən biz borcluya cinayətkar kimi baxırıq. Əslində cinayətkar kimi baxmaq lazım deyil borcluya. Çünki bu belə deyək də kateqoriyalara bölmək olur. Həqiqətən məsuliyyətsiz müştərilər var. Həqiqətən də məsuliyyətli var. Müəyyən bir problemlər yaşanıb, səhhətində, iş qabiliyyətini itirib və yaxud işdən çıxıb. Bu adamları dəyərləndirmək lazımdır. Onlara müəyyən qədər bu zaten maliyyə vəziyyəti kritikdir. Buna əlavə cərimə hesablamaqla bunu daha da depressiyaya salıb, daha da bu adamı məhv eləyirik. Amma müəyyən bir güzəştlər tətbiq olunarsa, faizlər dayanarsa, inan ki, bu adamlar ödənişə meyllidirlər və ödəniş də eləyirlər. Praktikada bizdə dəfələrlə olub ki, adam ödəniş etmək istəməyib. Niyə? Səbəb daha tutarlı bir səbəb göstərib ödəniş eləyir. Faiz yox, gecikmə faizinə silinir. Yəni bu adam pul tapır, gətirir, günəmuz işləyən adamlardır. Ümumiyyətlə belə deyək, sırf problemli kreditlər hansı ki yaranan, sırf kiçik xırda sahibkarlıqla, küçə ticarəti ilə məşğul olan, sabit ümumiyyətlə gəliri olmayan insanlardır. Günəmuz işləyənlər üstünlük təşkil edir. Üstünlük təşkil edir. Ölkəmizdə demək olar ki, 60-70% istehlak kreditləridir. Problem də məhz istehlak kreditlərində. Digər təminatlı kreditlərdə sıfır səviyyəsindədir ümumiyyətlə. Təminatlı kreditlə bağlı bir qədər əvvəl qeyd elədiniz. O faciə yaşayan şəxsi ki, yekununda evi əlindən aldı və intihara cəhd edildi. Mən istərdim ki, baxın, borcu olan, krediti olan, problemli krediti olan vətəndaşa zənglərin olunması, mesajların göndərilməsi, hətta təzyiqlərin edilməsi qanunidirmi? Qanun icazə verir ki, bank borcluya zəng edə bilər, xəbərdarlıq göndərə bilər, SMS göndərə bilər. Amma ona psixoloji təzyiq göstərə bilməz. Psixoloji təzyiq göstərmək artıq qanunsuzluqdur. Təhqir yol verilməz, ümumiyyətlə təhqir olmaz. Bəzən belə hallarla rast gəlir. Psixoloji təzyiq dedikdə nəyi nəzərdə tuturuq? Yəni hədə qorxular olmaz. Bunun üçün artıq məhkəmə var. Məhkəmə səviyyəsində həll olunmalıdır. Artıq məhkəmə qərar çıxardırsa, borc ödənilməlidir. Ödənilməyə deyə bir şey yoxdur təbii ki. Bu halda isə artıq borclu kreditə yox, qanuna tabesizlik göstərir. Artıq bu inzibati məhkəmə qərarının icra olunmaması. Bəli, inzibati həbslərə və cinayət məsuliyyətinə də gətirib çıxarda bilir. Amma bank əməkdaşının isə sırf məhkəmə qərarı olmadan təzyiq göstərməyə
ixtiyarı yoxdur. Elə bu yerdə təbii ki, siz qeyd edirsiniz ki, məhkəmə qərarı varsa, artıq vətəndaşın bu borcu ödəməkdən savayı bir əlindən imkan yoxdur. Amma elə vətəndaş var ki, məhkəmə qərarı da var, amma heç cür ödəyə bilmir. Bax, bu kreditini ödəməyən vətəndaşın aqibəti necə olur? Burada bir çox hallar var. Təbii ki, bu artıq bank da güzəştə gedir müəyyən hallarda, ümumiyyətlə kreditor da güzəştə gedir və digər hallarda artıq insan faktoru deyə bir rol var, hansı ki, o icra məmuru da məhkəmə qərarlarını icra edici orqan həqiqətən də araşdırır, baxır, mümkün bütün variantları hansı ki, qanunu tətbiq edir. Bu adamın maliyyə durumu çox aşağı səviyyədəsə müəyyən qədər güzəştə gedirlər. Bəs nə zaman ölkədən çıxışına qadağa qoyulur problemli krediti olan vətəndaşın? Bütün belə deyək, məcburi icra tədbirləri sonda görülür. İlkin olaraq könüllü icra müddəti onlara verilir ki, borcluya şərait yaratsın, ödənilsin. Əgər əmək haqqısı varsa, rəsmi işləyirsə 50%-na yönəlmə edirlər və yaxud bank hesablarında depozit varsa onlara yönəldirlər. Əmlaki, daşınar, daşınmaz əmlak. Bütün bu hallar ümumiyyətlə olmadıqda artıq son məqam ölkədən giriş-çıxışa stop qoyulur. Bu da nəyə hesablanır? Ki, gələcək üçün bu insan nə vaxtsa ölkə hüdudlarından kənara çıxa bilər. Bu hal onun səhhəti ilə əlaqədar ola bilər, hansısa bir vacib məqamla ola bilər. Yəni, bu sonda dəfələrlə də olub ki, bu hal çox müsbətdə öz təsirini verib. Şövqə bəy, siz özünüz dəfələrlə problemli kreditlərlə bağlı məhkəmə proseslərinin şahidi olmusunuz. Mən istərdim bir balaca gözümüzün qabağına xəyali olaraq həmin o məhkəmə zalına gətirək və bir tərəfdə kreditor, yəni kredit verib pulunu geri istəyən bank və yaxud da ki, bank olmayan kredit təşkilatı, qarşı tərəfdə isə problemlərin içində, problemlərin girdabında batan vətəndaş. Qanun və yaxud da ki, hakim, eyni zamanda məhkəmə hansı qərarı qəbul edir? Bankın mı tərəfində durur, yoxsa vətəndaş? Ümumiyyətlə məhkəmə emosiyalarla qərar vermir. Məhkəmə qanunun tərəfindədir təbii ki. Bu tip kreditlərdə bir tərəfli məhkəmə qərar çıxarda bilir. Amma ümumən məhkəmələr də maraqlıdırlar ki, əlavə cərimə və faizlərin silinməsinə. O dəbbə deyilən ifadə, Bəli. onlar silinirmi, yoxsa? Bəli, bəli. Məhkəmə bu zaman qərar çıxardır tərəfin, deyək ki, borcunun iştirakı olmadan. Borcunun hüququ var ki, bir ay ərzində şikayət eləyə bilir, yenidən məhkəmə olur və artıq orada hüquqlarından istifadə edə bilir. Hansı hüquqlarından? Burada məhkəmə bir dəfəlik qərar çıxarda bilir ki, borc tutulsun filan bir X bir şirkətin kreditorun xeyrinə. Əgər borclu həqiqətən öz maliyyə durumunu düzgün şəkildə ifadə edə bilirsə, artıq məhkəmə hissəli şəkildə də qərar çıxarda bilir və eyni zamanda ona hesablanmış əlavə cərimə və faizləri silə bilir. Faizləri dedikdə burada gecikmə faizləri Gecikmə faizləri. Ümumi məbləğin faizi. Ümumi gecikmə faizlərindən nəzərdə tutulur. Ümumiyyətlə ümumi faizlərdən də məhkəmə səlahiyyəti var, qərar qəbul edə bilər ondan bağlı. İkinci bir haldan da burada müqavilə şərtlərindən çox şey asılıdır. Bəzən olur ki, kreditorlar da ümumiyyətlə Azərbaycan qanunlarından kənar özlərindən fantastik müqavilə şərtləri təbii ki, orada qeyd edirlər. Qeyd olunan həmin müqavilələr də məhkəmə tərəfindən ləğv oluna bilir. Bu ümumən amma götürsək, məhkəmələr mən indiyənə qədər çox şahid olmuşam ki, məhkəmələrin əksəriyyəti cərimə və gecikdirilmiş penyaları silməyə maraqlıdırlar. Bir növ vətəndaşın xeyrinə qərar çıxardırlar. Yəni hesab edirəm ki, bu da düzgün bir addımdır. Yəni vətəndaşı düşünürlər, onun iqtisadi vəziyyətini, maliyyə vəziyyətini nəzərə alırlar və vətəndaş yönümlü, məsələyə vətəndaş yönümlü yanaşırlar. Bəli. Şövqə bəy, mən istərdim sona doğru problemli kreditin ilkin mərhələsində olan vətəndaşa təcrübənizdən irəli gələrək tövsiyələrinizi verəsiniz. Ümumiyyətlə, tövsiyəm ondan ibarətdir ki, kredit götürülərkən nəyə baxsınlar, diqqət eləsinlər, nə üçün kredit götürürlər. Yəni, bu götürdükləri kredit buna gəlir gətirəcək, yoxsa yox. Və yaxud kredit götürərkən müqavilənin şərtlərini diqqətlə oxusunlar, faizə diqqət yetirsinlər. Ümumiyyətlə, bugün belə bir məsələ də var ki, Urfan bəy,
Bunlarda belə bir sindrom yaranıb. Digərləri götürüb kredit, onlara hələ də heç kim heç nə eləməyib. Mən də götürüm. Mənə də heç nə eləməyəcək tip. Yəni alıblar, ödəməyiblər, onları axtaran yoxdur. Amma onları axtaran yoxdur. Mən də götürüm, məni də axtarmayacaq. Xeyr, elə deyil. Hər bir kəsin növbəsi var. Zamanla onlar da, yəni məhkəmə qətnamələri olacaq, məhkəmə təzyiqləri olacaq. Yəni bank ümumiyyətlə maraqlıdır, kreditor maraqlıdır ki, qəpinə qədər pulun geri alsın. O demək deyil ki, bu gün yubanırsa, gecikirsə, bunlar yaddan çıxdı. Xeyr, heç bir halda yaddan çıxmır. Tövsiyə eləyərdim ki, kreditdən sadəcə olaraq bunlara məcburiyyət yarandığı halda istifadə eləsinlər. Əslində öz pulları olsa, vətəndaşın öz pulunu xərcləsə, yəni krediti üst tutmasa daha yaxşı olar. Daha yaxşı olar. Amma indi siz kredit sahəsində çalışırsınız. Təbii ki, siz də deyəcəksiniz ki, məsələyə daha çox, yəni qaçılmaz olacağı halda üst tutsunlar. Deməli, bu gün vəziyyət elədir ki, həqiqətən dünya üzrə hər bir məhsul kreditlə əldə etmək olur. Biz restorana gedirik, kreditlə yemək yeyə bilirik. Marketlərdən kreditlə ərzaq əldə edə bilirik. Geyimlərimizi kreditlə əldə edə bilirik. Kreditlə avtomobilimizi təmir edə bilirik. Kreditlə səyahətlərə gedə bilirik. Amma baxmaq lazımdır ki, maliyyə vəziyyətimiz, ümumiyyətlə bizim aylıq gəlirimizin 30-35%-ni keçdiyi halda bu riskdir. Amma bu gün 60-70% gəlirlərini kreditə ödəyənlər var. Gəlirinizlə çıxarımızı bilməliyik ki, sonradan da kreditlərimiz problemlər siyahısına düşməsin. Təşəkkür edirik Şövqi bəy sizə, minnətdarıq. Çox sağ olun. Əziz dostlar, hardan başlamalının bugünkü qonağı kreditlər üzrə ekspert Şövqi Ağazadə idi. Biz yenidən görüşəcəyik. Sağ olun.